Salam izleyiciler, burada geçen dəfə çektiğimiz videonun daha ətraflı çekilmesi için tələb etmişsiniz. Sizin için daha ətraflı məlumat verilir. Baxın izleyiciler, bizde iki tip ot biçən var. Baxın burada iki ağızlı, baxın, bu formadadır. Daha yaxından çekmeye çalışaq sizin için. Bildiğiniz üzere bizim bütün çekilişlerimiz tam samimi ortamdadır. Heç bir sizin için aldadıcı veya daha güzel göstermeye çalışmırıq. Olanı neredeyse onu göstereyim izleyiciler. Bir bu formadadır. Qabaqda da var. Burada da. Bu bir yere daha belə çom toplanması için bu ağızlıqları var. Görün, baxın. Daha çom toplanması. Burada sıxılan top hansısa otun daha çom formada sıxılması üçün bu ağızlıqlarla qıslanılıb, bu tərəfə gətirilməyə çalışılıb. Baxın burada bu bıçaqlar, belə bir irad da bildirmişsiniz ki əslində paketdə olmasın, daha açıq formada çəkin. Baxın əzizlər, burada xarab olmaması üçün məcburən paketdə qalmalıdır. Baxın bıçaqlar bu şəkildədir. Burada da bir bıçaq var. 1, 2, 3, 4, 5, 6 bıçaqlıdır bu əzizlər. 6 bıçaqlıdır. Və ot toplanandan sonra arxaya düşür və ot tomaları burada gələrək, baxın bu arxada İki belə deyək, plastikin arasında sıxılaraq müəyyən bir çom şəklində, baxın burada bu iki dəmirin arasında çom formada burada yığılmağa çalışılır. Qısa açıqlama bu şəkildədir.